Deyirəm. Uşaq onun deyil, uşaq dövlətindir. Ay, nə eşidirəm. Ayten bir də. Bu nə məlumatlardır gəlir ard-arda? Aha. İndi mən, tamaşaçı, həmişə deyirəm, gözləyirəm etikanı, mənə böyüklər baxır, mənə kiçiklər baxır. Bu iddia doğrudursa, yanlış da ola bilər. Doğrudursa, mən indi könüm Sənana deyim ki, yoldaşınla qədəhi bir-birinizə mi vurursunuz? İndi yığır deyirlər ki, anası da içki düşkünüdür və uşaqlara qonşu baxır. O uşaq, o görün, boynun büküb necədir yanım? Çox qorxur uşaq. İndi bildiniz niyə qaçırıq evdən? Düz, mənim mamam içən deyil, amma hər halda da mən də qatmışam. Mən başqa şeyə görə qatmışam. Maladeyiz. Mən ağıllı şeyə görə qatmışam. O oğlan çox ağıllıdır. Neynənə görə qatmışam. O çox ağıllı uşaqdır. Əlaqəni yaradaq. Əgər etiraz etmirlərsə, hər iki uşağın sığınacağa verilməsini. Bəli, biz istəyirik o. Amma təbii ki, bütün deyilənlər də sübuta yetirilməlidir. Bu iddia. Lala xan, sığınacaq deyəndə bəzirəm. Gətirin, gətirin. Anası bura gəlsin deyir. Gətirin, telefonu qoy gəlsin. Varmı səndə nömrə? Sənam, nömrə var, özümüz yığa bilirik. Təbii ki, bu durumda qaçacaq. Uşaq bu durumda qaçacaq. Biz, bax, indi hanı o dövlət qurumlarım? Onlara səslənirəm buradan. Deyirəm ki, eşidirsinizmi? Gəlin birləşək. Gəlin yardım edək. Araşdıraq, axtaraq. Vasitəyə hal, hər iki uşağı alağın sığınacağa verəyin. Həmişə gəliblər, Lalə xanım, indi də gələcəklər. Çünki mən onsuz da Dövlət Sosial Xidmətlər Agentliyi ilə bu durumda çox möhkəm işbirliyim var, polislə çox möhkəm işbirliyim var, sığınacaqlarla çox möhkəm işbirliyi var. Görürsünüz mü, ağa, ağa, qara, qarayıq. Burada razı deyiləm. Amma bu halda mənə yardım edin, bu uşaqların ikisini də alaq deyirəm. O uşaqın dəmir yığan deyil də, oturub dəmir beyinə sahib olan vaxtıdır.